Mən Hüseyin Rəvaydin İmanoğlu. Mənə bu cəmaata nəsə pay torpağı verilib. O ki, Qarazəndir səddindən 30 metrə yoldan bəri adamlara veriblər. Biz də onu kimi. 30 metrə kənardan, xərçədə də var, sənətdə də var. 30 metrə kənardan bizi adə qarşı bizim 5 adam. 5 ailənin torpağıdır. İndi Əzizova vaxtı gəlib, deyil artıqdır bura. Nəfər artıq olur, üzüm əkiliyib. 91-ci ildən biz burada icarəyə götürmüşük. 2 sənət var, icarədir götürüb, sonra pay torpağına bölünüb. Bura gətirib, söküb bura, 10 metrə bunun arxasında boş yer var. Bak, boş yer niyə qalsın? 10 ildir boş yer qalıb. Traktor bura girə bilmir, əlinə şumlaq dövür. Üzümü yığmaq üçün, gəl bir 100 metr, bir bəri gələ, bir də qayda dağı. Siz bu işlə bağlı məhkəməyə müraciət etdiniz. Mən məhkəmə, hamısı, ağalı məhkəməyə qədər gedmişik, xeyri yoxdur. Ancaq dövlət olaraq işləyir, xalqa işləmir. Mən o məhkəmə, çorra idarəsidir, yoxsa məhkəmədir, mən ard edə bilmirəm. O qabaq çorra idarəsi vardır, süpürgə bağlayardılar. Bu məhkəmədir, adam göndərir, gəlir. Burada alır rüşvəsi, çıxıb gedir. Bir iş görmürlər, baxmırlar, eləmirlər. Deməli, məhkəmə qərarları sizin əleyhinizə olub. Bəli, bəli. Məhkəmə ona məhkəmə deməzlər. Körlər idarəsi. Məhkəmə olsa gələr, baxar. Bir saatdır Bakıdan bura yoldur. Bir saatdır, uzaq başı. Gələr, baxar, görər kim haqlıdır, kim nahaqdır. Və qatığa qara deyir. Qatığa ağdır. Mən körlə baxsa, qatığa ağdır. Bu qərarlardan Avropa İnsan Haqları Məhkəməsinə şikayət etmək fikriniz var mı? Bəli, var. Yəni, şikayət verəcəksiniz? Bəli, verəcəyik. Burada çorra idarəsi, burada məhkəmə yoxdur. Məhkəmə olsa, gələr xalqın qarşısında baxar, cəzasını verər. Kim günahkardır, onun cəzasını. Məndə günah varsa, cəzamı versin. Onda varsa, onu versin. İşləyə bilmirlərsə, çıxsınlar da, yerin üstünü yazıya bitirirlər. İndi Əzizov artıq Cəlilabadda deyildi, yəni Cəlilabad rayonundan çıxıb. Bəli, o çıxıb. Digər yəni, vəzifəli şəxslər bu məsələ ilə bağlı nə deyirlər? Heç mi? Yəni, kimi haqlı ancaq çıxadır? Ancaq məhkəməli idi, məhkəmə də işləyə bilmir, qərar verə bilmir. Nə sənətə baxır, nə adama, nə subuta. Heç mi? İndi məhkəmə qərarı var ki, güya bura zəbt olunmuş ərazidir. Bəli. Sizi buradan çıxarmağa cəhdlər var mı yenidən? Bəli, var. Məhkəmə qərarı çıxardım ki, sökün. Mən niyə sökməliyəm? Gəl, kəsilən yerin də haqqım versin, buranı da götürsün, kimə verir, versin. Gəlsin, mənim haqqımı versin. Üzüm alıb əkmişəm, xaricdən üzüm gəlib. Əkmişik, indi boş yerə ancaq əziyyət çəkir. Yığmağa bak görsən də burada. Bunlar hangi fəhlə 100 metrə o əndən gəbərir, 100 metrədə təzdən geri qayb. 100 metrə niyə qaybmalıdır? Bura 20 metrə, 30 metrəyə çıxardı. Bəs işıq idarəsinin, yəni Azər İşığın burada binasını tikməyin... Bura, deyəm, körlər idarəsi, bunu kör adam gəlir, baxsa şeylər, yolu, 30 metrə yolu zəbt edir. Yol, 20 metrə, mən... Balaca 25-ə girmişdi, ayda girməz, dövlət pul alırdı. Gəlsin, alsın da dövlət pulu. Zabaro salıb oranı.